Səmral Cavad var xəttdə. Bəylər, demək Səmral Cavad bu Yasamalda uçan demək olar ki dağılmış binalardan birinin yanındadır və oradan indi canlı bağlantıya bağlanacaq. Orada demək bina elə bir vəziyyətdədir ki, orada heç kim yaşamır və demək uçmaq üzrədir. Bugün də demək biraz Bakı sakinləri narahatlıq keçirdi. Biz də indi deyirik ki, bəlkə elə bu binalar sökülsün, orada boş-boş şəhərin yaxşı yerində yer tutmasın. Hazırdır mı bizim xəttimiz, canlı bağlantımız? Səmral? Axşamın xeyir, Səmral. Bəli, Ülvira xanım, mən sizi yaxşı eşidirəm. Buyur, hansı binadır bu? Bizim hazırda olduğumuz bina Baştorat Universitetinin bir zamanın yataqxanası olmuş binadır. Buradan elə biraz kənarda Baştorat Universiteti yerləşir. Hazırda olduğumuz binanın da operatorum Raminə xahiş edirəm ki, yuxarılara çəksin. Gördüyünüz kimi yaşayış yoxdur. Bura 90-cı illərdə Qarabağdan köçən şəxslər artıq öz ata-baba yurtlarına qayıdıblar. Lakin burada yaşayan şəxslər də var. Məsələn, onun yanındakı binanın ilk 1 və 2-ci mərtəbəsini də istərdim ki, operatorum göstərsin. Orada yaşayan sakinlər dediklərinə görə Ağdam sakinlərdir. Onlar da öz vaxtlarını gözləyirlər ki, ata-baba yurtlarına köçsünlər. Amma burada bir maraqlı məqam var ki, gördüyünüz bu binaların demək olar ki, qəzalı vəziyyətdədir. Çünki binaların ön qisminin bəzilərində dağıntı var. İçəri girmək istədi, lakin binaya da qıfıl qoyublar. Qapıda qıfıl var. Qarşısında isə bir daş var. Yəni bura girmək mümkün deyil. Sakinlər binaya necə girir? Onu da qeyd edirəm ki, burada yaşayış yoxdur. Sakinlər digər bir girişdən girirlər. İstərdim ki, orada da gedək. Aparatım önünə gəlsin. Əlavə artırmadır ora, yoxsa necədir? Gördünüz bu binanın birinci və ikinci... Buyur sən. Xeyr, binanın iki girişi var. İki fərqli binadır sadəcə. Burada birinci və ikinci mərtəbədə yaşayış var. Orada yaşayan sakinlər Ağdam sakinlərdir. Onlarla söhbət etdik. İstədik ki, canlı yayında müsahibə versinlər. Təəssüf olsun ki, müsahibə vermədilər. Amma içərinin vəziyyətini də qənaətbəxş olmadığını görürük. Aparatım istərdim ki, önündən gəlsin də onu da canlı yayında göstərək. Səmral, mən bilən orada ikinci mərtəbənin, üçüncü mərtəbənin arasında pilləkən yoxdur. Nərdivan yoxdur yəni, da pilləkən. Oho! Bəli, Ülvürə xanım, hazırda biz ora gedirik. Oradan yuxarıda görünür insanlar yaşamır deyə. Aparatım qolunu göçə bilirsə. Aha. Bəli, bəli. Ehtiyatda olur, oralar deyəsə qəzalı vəziyyətdədir. Burada pilləkən dağı... Bəli, bəli, bura qəzalı vəziyyətdədir. Burada pilləkən dağılıb deyə, buradan yuxarı biz qalxa bilmirik. Deyilənlərə görə, buradan vətəndaşlar köçdükdən sonra, yəni Qarabağ sakinləri köçdükdən sonra yuxarıda tüfeylə həyat tərzi keçirən, narkot istifadəsələr gəlməsin deyə, bu ikinci və üçüncü mərtəbə arasındakı pilləkənlər dağıdılıb və əraziyə də biz olduğumuz vaxtda da polis əməkdaşları patrol xidmətini göstərirlərdi. Onlar da bura nəzarət edirlər ki, bura hər hansı bir narkotik istifadəsi gəlməsin. Dağılmış pilləkənin dağıntıları isə gördüyünüz kimi bu hissəyə yığılıb. Bu hissə təəssüf olsun ki, hələ təmizləməyib. Yəqin ki, bu bina ümumilikdə söküldüyü zaman hər biri buradan götürüləcək. Buradakı vəziyyət gördüyünüz kimi bu cürdür. Pilləkən dağıdılıb, binanın bəzi yerlərində dağıntılar var, amma burada vətəndaşlar yaşayır. Aydındır. Qarabağı tikirik, Qarabağı bərpə eləyirik, köçəcək oradan hər kəs. Bu binalardan, məcburi köçkünlərin yaşadığı bütün binalardan sakinlər köçəcək Qarabağa, Laçına, Zəngəzura, Füzuliyə, Ağdama. Və bu iki ailə ki orada yaşayır, təbii ki, onlar da köçəcək. Amma binanın vəziyyəti acınacaqlıdır, doğrudan da. Səmral, başqa deyəcəyin bir şey yoxdursa, səninlə sağollaşaq. Varmı? Bir son olaraq onu qeyd etmək istəyirəm ki, bura yəqin ki, axırıncı dəfə bir neçə il öncə təmir olunub. Çünki binanın daxilində də gördüyünüz kimi divarlarda dağıntılar var. Hətta burada elektrik işti də nə zamansı yanıb, o da üzərində hər hansı bir rəng olsun, digər bir
şey olsun, çəkilməyib. Görünə oldu ki, bura çoxdandır ki, təmir olunmur. Elə burada yaşayan vətəndaşlar da səbirsizliklə atova yurdana küzəcək günləri gözləyirlər. Mənə həllik bu qədər söz sizə. Aydındır. Amma o demək, elektrik şitinin dağılması yaxşıdır. Çünki qəzalı vəziyyət yaranmır, yanğın olmur və elə həmin o pilləkanın da dağıdılması kim dağıdıbsa əllərinə sağlıq. Çünki yenə narkomanların yuvasına çevrilə bilərdi. Və Daxili İşlər Nazirliyinin patrulu da oralarda gəzirsə, nəzarətdə saxlayırsa, əllərinə sağlıq, biləklərinə sağlıq. Təşəkkür edirəm. Semural, minnətdaram sənə. Təşəkkürlər.